Hər kəsə salamlar. Bugün sizlərlə birlikdə katman listesi sıralayacağım dostlar. Bəli, indi katman listemizə başlayaq. Dostlar, 9 dənə YouTuber qoymuşam. Azərbaycan YouTuberlarını sıralayacağım katman listesində. Və bəli dostlar, başlayaq. Xart çox yaxşı bir kanaldır dostlar. Xart yəni mən Xartın qorxu videolarına baxıram. Çox qəşəng videolar çəkir. Amma son vaxtlar çox video paylaşmırlar. Ona görə Xartı B-yə qoyacağım dostlar. Bəli. Sonraki YouTuber'ımıza keçək. FRC. Yəni Fərəc. Dostlar. Fərəc. Yəni yaxşı videolar çəkir. Qəşəng videolar çəkir. Elə o da xoşuma gəlir. Ona görə onu A kategorisine qoya bilərəm. Bəli dostlar, digər YouTuber'ımıza keçək. Digər YouTuber'ımız Bexman Ajdarov. Sonra Bexman Ajdarovdan çox xoşum gəlir. Çox yaxşı videolar çəkir. Dostlar, ona görə onu S kategorisine qoyacağam. Və bəli, EZG'dir. Dostlar, PUBG videolar çəkir. Yaxşı bir kanaldır. Amma ki, mən çox izləmirəm. Məncə A-ya qoymalıdır. Və bəli dostlar, Harun Livi. Harun Livi çox yaxşı kanaldır. Montajlarıyla, videolarıyla çox qəşəng bir kanaldır. Axır vaxtlar vlog videosu çəksə də, əvvəl videolar çəkirdi ki, shortslar da əladır. Yəni S kategorisini haqq eləyir. Harun Livi S kategorisini. Dostlar, Cənab Ulvi. Çox yaxşı bir kanaldır dostlar. Mən arada baxıram. Dostlar, Cənab Ulvi. Onu B kategorisine qoya bilərəm. Yəni yaxşı kanaldır, amma ki çox da belə əladır da. Dostlar, İlk də yaxşı bir kanaldır. O da yaxşı bir kanaldır. Onu A kategorisine qoya bilərəm. Çünki shorts videoları çox qəşəngdir dostlar. Amma sadəcə shorts videoları ilə olmur da. Ona görə onu A kategorisine qoyacağam. Sonra Deep Bir çox qəşəng bir kanaldır dostlar. Ondan çox xoşum gəlir. Deep Bir videolarına baxıram. Səsi ilə, videolarıyla əla bir kanaldır. Əla oyun videoları çəkir. Mən onu A-ya qoyaram. Və bəli dostlar, İlkin Feyziyev. Məncə Azərbaycanın ən yaxşı YouTuberlarındandır. İlkin Feyziyev S kategorisini haqq eləyir. Azərbaycan Mr. Beast İlkin Feyziyev. Videoları əladır. Qabaq fotoğrafları belə videoya insanın girmək istəyir. Qabaq fotoğrafından belə videoya girə bilər insan. Mən çox sevirəm, videolarını çox baxıram. Ona görə onu S kategorisine qoyaram. Və dostlar, mənim sıralamam belə idi. B kategorisində Xart, Cənab Ulvi, A kategorisində FRC, İlk, EZG'dir. Bir də Deep Bir, S kategorisində Bexman Ajdarov, Harun Livi, bir də İlkin Feyziyev. Mənim sıralamam belə idi dostlar. Dostlar, video bu qədər idi. Sağ olun, salamat qalın. Like atıp abone olmayı unutmayın.